Mariflənmiş Ermənistan Partiyasından Milli Məclisdə deputat Gevorg Qargisyan orduda ümumi xaosun hökm sürdüyünü vurğulayaraq Müdafiə Nazirinə müraciət edib. Bu barədə Ermənistan kütləvi informasiya vasitələrinə istinadla xəbər veririk. Növbətçilik şərtləri yersizdir. Hərbçiləri A nöqtəsindən B nöqtəsinə apara bilməzsiz. Hərbçilər döyüş növbətçiliyindən, döyüş mövqeyindən canlı yayma çıxırlar. Onlar çovğun zamanı itkin düşürlər deyə deputat bildirib. O, əlavə edib ki, Ermənistan ordusunda anarxiya hökm sürür. İnsanlara maaş verilmir. Bu xaos nə vaxta qədər davam edəcək, cənab nazir? Siz nə edirsiniz ki, orduda belə vəziyyət yaranıb, deyə Qargisyan nazirə müraciət edib. Lakin onun sualı cavabsız qalıb. Vice Speaker Alien Simonyan ona sualları yazılı formada təqdim etməyi məsləhət görüb.